Gelmişim pul kesmeye. Bağlıdır. Məcburam resibetle veya kimsə xahiş edelim, salahlıya veya tanıqlar kendine üst tutam. Yani biz ne vaxta kimi yollarda kalmalıyız? Yevlağın Hürü Uşağı kəndinin mindən artıq sakini var. Kənddə 10 ildən çoxdur fəaliyyət göstərən poç şöbəsinin bağlanması sakinleri çətin vəziyyətə salıb. Salahınla şəhərin arasında qalmışıq. Bizim de işimiz, yüzümüz var, mal dalına gedirik, qoyun dalına gedirik. Elə bu yollarda qalaq, hava kimi bu yollarda qalaq. 7-8 saat bu poç işləmir. Deyir sakin azdır, necə sakin azdır? 250 ev burada. Bunu azlıq edir bu. Gətirirlər, maaş azdır, maaşını ödəyə bilmir. Gətirirlər, nə bilim, nədir? Az poç keçirirsiniz, yoxdur, ona görə də bax qalmış belə. Biri sahə ilə məşğuldur, biri maldarlıqla, hamısı buraxır, düşür 5 manatlıq işıq pulu vurmaq üçün, qaz pulu vurmaq üçün təzdən bir taksi tutur, 5 manat da ona verir, gedir, həm rasxodu çıxır, həm də vaxt itkisi olur. Torpaqda, suyu da, qazı da, işığı da, vergini də, alimenti də, hər şey burada ödənir. Nətər olur bu, sərf eləmir. Qonşu kətlərdə sərf eləyir, Hürüşanda sərf eləmir bu. O poşt işləmir, mən, bizim telefonda çay işləmir. İndi mən 3 manat ora pul keçirdəsəm, 10 manat da maşını tutub verməliyəm ki, gedim poşt pulunu keçirdəm. Hani bir dəfə ödəmişəm, terminalları ödədim, biri dedi ki, ay danışığa gedib, biri dedi nə bilim nəyə gedib. Elə-elə də batdı. Biz istəyirik ki, biz açılsın ki, bir cəmaat hamı bax yollardadır. Salahlıya üst tuturuq, Tanıqlılar kəndinə üst tuturuq, Mingəçevir şəhərinə üst tuturuq. Maşını olan indi gedir ödüyür. Maşını olmayanlar, qocaları var, bunun xəstələri var, gedə bilmir. Çox əziyyət çəkirik. Yəni xahiş edib bu barədə bir ölçü götürsünlər. Məsələ ilə bağlı Azərpoçt MMC-yə müraciət etdik. Qurumun İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri Afaq İbrahimova Baku TV-yə bildirib ki, məktub, bağlama, telegram kimi klasik poçt xidmətlərinə tələbat olmadığına görə sözü gedən poçt şöbəsinin fəaliyyəti müvəqqəti olaraq dayandırılıb. Həmin şöbənin xidmətləri 4,5 km məsafədə yerləşən Tanrıqulular kəndindəki poçt şöbəsinə həvalə olunub. Vurğulanıb ki, Azərpoçt yalnız universal poçt xidmətləri göstərmək üzrə məsuldur. Belə ki, vətəndaşlar qeyri-poçt xidmətlərini təkcə poçt şöbələrində deyil, alternativ ödəmə məntəqələrində də həyata keçirə bilərlər. Hürü Uşağı Kənd Bələdiyyəsi və Yevlax Rayon İcra Hakimiyyətindən isə bildirildi ki, kənd ərazisində ödəmə terminallarının quraşdırılması onların səlahiyyətində deyil.